65 koyunum olub. Mar müəllim məhsələni aparıb qışdırıb, koyunumu indi qaytarıb vermir. Dünən də ora getmişik, koyunun qabağına, o biri çobanlar da özüm çəkmə, məni hədəliyir. Sən kimsən bura gəlmişsən koyunu getməyə, bu yürü rəstilişdir, belə iş olar. Xahiş edirəm ki, sizə köməkləri qırırsın, sizin koyunumuzu, ülkümüzü az versin, qaşqına da Mahir Ali deyilen şəxsin bunları mesela tanıyırsa olan olmazların polislere maşınayı kapattırır. Mitillerin, şeylerin, koca arbatının, koca arbatının, koca kişiyi. Bak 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 biri bak bak burada yatır, biri de bak orada yatır. Bu var üstü parçalara yalan yok ha. Şehrimi cemdemi yılıp yola salmışım, milisiye göndermeyim, ben çıkartı böyle. Hoş diyeyim cemaatta, cemaat burada oturmuşum yanında, iki polis gönderir. Dedim karam hardansın, dağ cevetten sen. Prezidentimizden xahiş edirik, sana prezidentten ümit gözlürüm. Arzu Bedir Ayol'un polisi de, reisi de, prokuratorası da, icra hakimiyyeti de, meyvan kalibi. Yani o kadar ne deyir, Arzu Bedir Ayol'un kalibi. O kadar humanist gelir milletine karşı. O kadar maydan kalbine karşı o kadar humanist gelir. Biz onlardan kömek gözlürüz. İlham Əliyev'den, Meyvan Hanım'dan, biz onların içinden. Onların içinden bize imdat gönderiyoruz. Deputatımızdan, Agil Məllimdən. Bugün deyilmiş ki, heyvan benim elimdədir. Məhəbbətlə səfər də yine benim elimdədir. Mən ne desem, məhəbbətlə səfər, mən dediğimi orada deyəcək, şöybiyə də deyəcək, polisə də deyəcək. Her yere benim dediğimi deyişdilər. Bugün zootehniyi göndərib, həkimləri göndərib ki, gəliblər ki, buradan yataqdan çıxın. Heyvan bizimdir, heyvan qayıdır yatağa, siz çıxın, ayrı adama verdik. Mən həkimə sual verirəm ki, bu heyvan neçə ildir burada? Deyir, 5 ildir. Deyirəm, bu heyvan nə vaxtı burkalanır? Deyir, 5 il bundan qabaq, 4-3 il bundan qabaq heyvan hamısı burkalanır. Sual verirəm ki, yaxşı, sən bu neçə heyvana burka vurdun indi? Deyir, heyvanın hamısına burka vurmuşam. Deyirəm, bəs sən bu 500, 600, 700 heyvana burka vuranla, sən niyə məhəbbətə demirsən ki, ay məhəbbət. Balam, deyir, yemirsən. Yemişəm səbursun kompüterlərə, çıxarsın görək, bahalı maşınım var, əbrim var, məhləm var, torparım var. Bu xəstə kişiyle qalmışıq arada, mənim iki oğlumun biri necə olmazsa Meyriban qanımdan xayiş edirəm, aldım etsin bana. Məni saxlasın. 4-7 minə qaldım, çəkülün dibində. Kardeş, gəmən gəlmiş olun. 3 ay ilə bax burada olan, gəl bax, 5 il. 5 il olan ailəyə, dünən 2 milisiyəni göndərdim, oturdum orada, bana deyir, köş buradan. Buraya adam gətirir. Kimden çapul alın ben aile gedim, bana ev versin gedim oturum içinde, yetimleri saklıyorum. 4 yetimden kaldım ortada. Apa evi çeşir. Bu sizlere oğlum yonca sefisti, öz zulümüyle, öz ehvalıyla benim yonca hakkımı ödesin. 30 hektar yerim. Yonca pulunu ödesin, yetimleri saklıyorum. 4 yetim kaldı elimde, 2 gelin. Bak bak bak, bu da hepsi kişi onlarla satın. Bak bana, gel adam bir ev olur sana kurban olur. Çəlbəzəli rayonu Dəlik kəndindənəm. Mən bu kür qırağında, yəni payızdan orada kürün qırağında fermə almışdım. Arendiyə də qış yatağı. Qışlaq kimi gəlmişdim. Orada da bu yaz ağzı mart ayının 21-ində qədər orada heyvanımı saxladım. Heyvanın vəziyyəti orada yəni il gəlmədi, ot bitmədi. Bura yaxşı oldu, ona görə araşdırdım, yəni heyvan qırılırdı. Gətirdim həmin mart ayının 21-in günü bu yatağa. 2000 manat verir, getirmişim bu. Kime vermişsin 2000? Məhəbbətlə. Bu yatağı, yani bu fermanı idarə edən olmalı. Vermişim 2 aylığına, yaylağa gedənə qədər. Nədə, elə yaylaq momenti gəldi, heyvanımı saxladıq. 244 baş mənim heyvanımı. Yani bu qonşuların heyvanı ilə bir yerdə, 244 bir yerdə qırmağa apardılar. Yani onu dövlətə qalacaq, qoyunumuzu qırır, gətirərlər. Qoyunumuzu apardılar. İndi boynumuzu vermədilər. Balası özümüzdə qalıb. Həsənov Mürşid Xocalı sakini. Mənim özümə məxsus olan 148 baş xırdaboynuzlu heyvanım may ayının 6-sını günü gətdim bura amanata qoşmuşam. Bir aylığına. 1000 manatdan mən ona pul boynu olmuşam. Sənə yer haqqı verəcəm. Dedim, 1000 manat yer haqqı pul verir istəyir. Mən ayın 6-sının günü qoşduğum qoyunu, ayın 15-sinin günü yığıblar 40-ına, qoyunu 40-ıblar. 40-andan da sonra
Kulağına da peçə vurublar. 40-a vurublar. Kim koyun bizimdir. Farklıdır. Benim burada aşağısı bir 15-20 tane şahadım var. Şahatçım var ki, ben may ayının 6'sının günü, 6'sının günü ben koyunu buraya etmişim. Ben bu açılığın dolduğunu hiç bilmemişim. Ben öyle bilmişim ki, bu firma, bu yatak bunlarınkidir. Ben öyle biri getirip buraya heyvan koşmuşum. Hayş elinden benim sesime ses versin, Cenab-ı Prezidimiz. Benim oğlum mülkümü elimden alıp ben kalmışım esir. Özümde 13 gün, 13 gün özümde meşede esir kalmışım Ermeninin elinde. 13 günden sonra ben bir pis durumla gelip çıkmışım öz vatanımıza. İndi burada mahpusum. Bəli, sizden xahiş edirəm. Biz bu hadisə başımıza gələnə sizin bu hadisədən məlumatınız var. Məndən əvvəllər yoldaşlar danışırdı, yəni hadisədən gecədən məlumatınız var. Kəlbəcər rayonu qaşqını, Qozalı rayonu qaşqını, Laçın rayonu qaşqını, burada 6-7 nəfər ailə. Qışlamaq üçün öz heyvanlarını kimi 2 aydır, kimi 3 aydır, kimi 5 aydır gətirib bu yataqda 15 günlükdə gətirənlər var. Bu yataqda taxlif yazda aparmaq məqsədi ilə heyvanı gətirmişdilər bura. Mən özüm sürdüm, bu yataqda yaşamıram. İntihası bu yoldaşların, bu qardaşların, mənim qardaşımla heyvanı burada, qovumcumla heyvanı burada. Əllərindən atılıb davodunun direktoru tərəfindən alındığını eşidib. Mən gəlmişəm görək bu nə hadisədir, yəni biz də Kerambay rayonu Qarasınlar kəndində yaşayırıq. Orada Ermənidən uşqar kətdi, qardaşımla orada yaşayırdı. Orada heyvana qışlamaq üçün şərait olmadığına görə mart ayından heyvanı gətirib bu yataqda saxlayıb. Biz olan kimi, dediyimiz kimi 3 gün, 4 gün bundan əvvəl heyvan dağa gedəcəkdi qırxılmaq münasibəti ilə. Aparıblar qırxına, aparıblar ki, aqibqatdan qırxılsın. Aqibqatdan qırxılsın, yun qalsın dövlətə. Heyvanınızda özün qırxasın. Ora gedəndə yoldaşların, vətəndaşların dediyi kimi heyvanlar qırxılandan sonra deyib ki, o müəllim adı Marif müəllim deyib ki, mənim orada 600 4 il 5 il bundan əvvəl 600 mən baş qoyun vermişdim yatağa. Həmin yatağın idarə edən yoldaş da deyir ki, bəli, mən o kişidən o vaxtı heyvan almışdım. Heyvan qoca qoltaq olduğuna görə qırıldı. Bunu müəllim özü də bilir, həmin müəllim özü də bilir. Heyvan qırılıbdı. Buna baxmayaraq mən bu yataqda pis günlərdən, əzabdan, əziyyətdən, zülmətdən qazanıb illik onun quzularının haqqını ödəmişəm. Çəkmişəm, biz də bura gələn arenda qullarına da girib mən vermişəm. Marif müəllimə vermişəm, Marif müəllim əlimizdə olanı yeyibdi. İndi də Marif müəllim... Yəni bizim qoyunu əlimizdən alıb, bizim ayrı imkanımız yoxdur. Ağzabədi rayonunun polis şöbəsinə gedirik, bizə qəbul eləyən yox. İcra hakimiyyətinə gedirik, bizi qəbul eləyən yox. Hara gedirik, Ağzabəddə bizə kömək yoxdur. Biz hörmətli prezidentimizdən, İlham Əliyevdən, İlham Mehriban xanımdan, Daxili İşlər Nazirliyindən, Baş Prokurordan biz kömək istəyirik. Təhlükəsizlik orqanlarından biz sizə güvənirik, biz sizin vətəndaşınızı. Həmişə sizi dəstəkləyirik, seçkilərdə fəal iştirak edirik. Mən özüm Yeni Azərbaycan prezidentisinin, Yeni Azərbaycan partiyasının üzvüyəm. Mənim vəsiqəm də var. Yəni o üzvülükdən əlavə özü də mən həmişə bu hakimiyyəti dəstəkləyən adamlarıq, bu hakimiyyətə güvənən adamlarıq. Bizim ayrı əlacımız yoxdur. Bir məcburi köşkün kimi yenə prezidentimizin ayaqlarının altına düşürük. Biz ondan kömək diləyirik, kömək gözləyirik. Deputatımız Aqil müəllimdən kömək gözləyirik. Kəlbəcərimizin icra hakimiyyətindən kömək gözləyirik. Acər Qozayev bizə yeni başçımız, bizə köməkdarlıq eləsinlər. Biz 6 ailənin başı kəsilib, uşağımızın körəyi kəsilib. Bizim evə qayıtmağa üzümüz yoxdur. Biz o heyvanla dolanırdıq. Uşağımızın yeməyini, geyimini, prezidentimizin bizə verdiyi 60 manatlar uşağımızın yeməyini, öz yeməyimizi ödəyir. Amma geyimimizi, nə bilim, ayrı xeyrimizi, şərimizi biz bu heyvanla verirdik. Bizim tam ümidlərimiz üzülüb. Bir dənə ümidimiz bizim cənab prezidentimizə İlham Əliyevə. Ulu öndərimiz Heydər Əliyev pastayanlı qaşqınlara isti münasibət göstərir. Onun davamçısı İlham Əliyev də belə olubdur. Olur da qayğımızı çəkir, qayğımızı. Amma dövlət məmurlarının bəziləri elə harınlayıb, Marim müəllim kimiləri var. Ağzabədi rayonunda elə harınlayıblar ki, hamı prezidenti yox,
bu dəqiqə burada Marim müəllimi dəstəkləyir ki, buranın aqsaqqalı da Marim müəllimdir, prezidenti də Marim müəllimdir, prokuroru da, məhkəməsi də, bunun irəyisi də. Çünki bunun oğlu, birin oğlunun biri deyilişə görə nazirlikdə işçidir, biri də Hacı Qabıl rayonunun irəyisidir. Deyir ki, bizim özümüzə, yüzümüzə deyir ki, kişi hökmət mənəm. Hara getsəniz hökmət mənəm, başlı kimdir, irəyisi kimdir, mənəm, burada mənəm. Sizə qurban olum, cənab prezidentimiz, hörmətli İlham Əliyev, bizə köməkdarlıq elə, biz qaşqınıq, biz əzilmişik, tatlanmışıq, bizi bir dəfə ermənilər əzib, tatlayıb, qırdığın qırıb, qırmadığın varımızı, dövlətimizi əlimizdən alıb, bizi didərgin salıb, indi bizə şərait yaratmışlar, təzə özümüzə gəlmişik, təzə özümüzü doğrultmaq istəyirik, indi də Marim müəllim deyilən şəxs Qarabağ Asılıq Kompleksinin müdürüdür. Marim müəllim deyilən şəxs olub. Olub bir Əzrail, olub bir istəğfurullah, Allah olub. Bizə Allahlıq eləyir, Əzraillıq eləyir, bizi əzir, bizi qırır. Bizə düşmən kəsilib. Sizdən çox-çox xahiş eləyir, bizə köməkdarlıq eləyir. Bizim 45 dənə körpə quzumuz indi aparıram orada çəkiliş çəkəcək. 3 gündür bu oruçda 3 günlük quzu var, 2 günlük quzu var. Dişi çıxmayıb, ot yemir, süd yox. Orada öləni ölüb, ölməyəni döşənib ölür. Sizdən çox-çox xahiş edirik. Bizə kömək göndərin, köməkdarlıq edin. Qardaş, biz fevral ayında gəlmişik bura, qaşqınıq, Kəlbəcər məcburi köşkünüyük. Gəlmişik bura, Məhəbbət adlı, burada ferman müdürü olur. Heyvanı gətirib bunların yanında saxlamışıq. Bir neçə ailə, qaşqın ailəsi, Mustafa Yeqcabir, Mənxudiyev, Vahid Vəzirxanoğlu, bir neçə ailənin heyvanı idi. Gətirib burada heyvanımızı qışlaq sahəsində saxlayıb, bura pul yəni verib, mən çoban gəlmişəm, pul verməmişəm, amma biri yoldaşlarımız pul verib heyvanlarını qışlağa gətirib ki, burada iki ay, bir ay saxlasın, sonra aparsın, qaytarsınlar evlərinə. O günlərdə qırxın vaxtı idi. Müdüriyyətdən Marim müəllimcə tərəfdən xəbər gəldi ki, qoyun getsin qırxına, aqriqatla qırxılsın. Qoyunu biz əlindən qırxanlar 1 manata qırxırlar. Yunun da yəni qiyməti aşağı olduğuna bir qoyundan 1 manatlıq yun çıxmır. Dedilər ki, aparıq orada aqriqatla, burada yer var. Aqriqatla 7 dənə qırxınçıdır, bir 30 nəfərdə fəhlədir. Orada aqriqatla heyvan qırxılsın, sonra yun qalsın orada dövlətə, qoyununuz qayıdıb gələcək qapınıza. Bu ünvanla qoyunu apardılar ora. Heyvan qırxılandan sonra Marim müəllim başda olmaqdan onun işçiləri, Eyüb müəllimdir, həkimlərdir, zootehniklərdir, qolçomaqlıları tökdülər ki, sizin burada qoyun yoxdur, qoyun bizimdir. Məhəbbət bizim qoyunu satıb, yeyib, neyiniyirsə, talayıb, indi bizim qoyun yoxdur. Biz bu qoyunu, o qoyunun əvəzindən saxlamalıyıq burada. Biz nə qədər xaiş, minnət, yalvar, açı, bəs bu bizim əl qavarımızdır. Biz gülümlə bunu toplamışıq. Biz 26 ildir pencəyimizdən çıxmışıq, bu 26 ildə ailəmiz, uşağımız gülüm çəkib bu heyvanı zorla topalamışıq, ailəmiz, uşağımızı biz bununla, başqa gəlirimiz yoxdur. Dövlətimiz tərəfindən bizə o verilən 60 manat çörək bundan başqa bizim bir ayrı yerdən gəlirimiz, evimiz, mülkümüz, mağazinimiz, heç bir yerdən gəlirimiz yoxdur. Ancaq bu qoyuna çobançılıq edirik, belə çöllərdə, soyuqda, boranda, yağışda biz bu heyvanla dolanırız. Top kim qolçomaqlılar bizə oradan qozadılar, qoyunu əlimizdən aldılar, qoyunu bırkaladılar, təzə bırka. Deyir ki, dövlətin qoyunu 5 ildir, burada 5 ildir bırkalanıb. Bu qoyunun içində elə qoyun var ki, təzə 7-8 yaşı var. Bu dünənki bırka ilə 5 il bundan qabağın bırkası, yəni bunun analizi var, eksperti var. Gəlsinlər analiz elə, ekspert gəlsin, araşsın görək bu bırka dünən vurulub, 5 il bundan qabaq vurulan bırkadır. Heyvanı Marim müəllim əlimizdən aldırdı, quzularımız qalıb öz əlimizdə. Quzuların bırkası yoxdur. Adam göndərir quzuları dəqiqədə 5 maşın, 6 maşın adam göndərir zorxana ilə ki, gəlib quzunu əlimizdən aparıb orada bırkalasınlar. Faktdır, quzuları verməmişik, özümüzdədir. Quzu da qoyunun balasıdır, qoyunun yerini düzdüdür. Bunu gəlsinlər, quzunu, qoyunu qatsınlar görək, həmin qoyunun balası deyil bu quzu. Yaxşı, bu qoyun onunsa, bu quzunun bırkası hazır. Niyə bırkalamayın? Zorla heyvanımızı əlimizdən alıblar. Aidiyyəti orqanlara da Ağzabədi rayonunun icra hakimiyyətidir, polis şöbəsidir, prokuraturasıdır. Hamısı deyir ki, biz qardaş, Marim müəllim təsəvvür elə ki, necə İlham Əliyev Azərbaycanın prezidentidir, bizim liderimiz, bizim böyüyümüz, necə bu da Marim müəllim də Ağzabədinin prezidentidir.
ne prokuror sayılır, ne reis sayılır, ne başçı sayılır. Deyir burada mənim başçı da mənim, prokuror da mənim, reis de. Oğlunun biri de Hacı Qabulda reisdir. Eşitliyimizə görə yox, faktdır. Oğlunun adını görgənmişdim, biri deyir nazirlikdə işləyir. Yəni o irəyisin səbəbinə bir dənə polis bizə nə köməyə gəlmir, qaynar xəttə zəng eləyirik 50 dəfə, 20 dəfə zəng eləmişik. Onlar da bura Ağzabədiyə xəbər verir ki, bu dəqiqə polis şöbəsi tökülür, sizə köməyə gəlir. Nə tər tapşırıq verir, Marim müəllim, nə tər tapşırıq verir, bir dənə polis bura yüzləyir. Amma bizə köməyə gəlmir, amma özünə lazım olanda polisi tökür ki, çıxın, köçün. Bizi qırdırır, qırdırır. İndi gəlin, burada bizim quzularımız var. İki günlük, üç günlük quzularımız qalır burada. Ac, acdır burada. Quzulara indi gəlin. Çobanların koynudur, çobanların koynudur, halkın koynunu hak buraya getirmez, senin koynun 3 yıl 4 yıl bundan evvel kırılıktı. Bir qoyunun balaları, nə pırtası yox, heç nə yox, təmiz quzudur. Qoyunumuzu gətirsin, buraxaq görək, quzu o qoyunun balasıdır. O qoyunun balası döysə deməli qoyun Marim müəllimindir. Amma quzu o qoyunun balasıdır, qoyun bizimdir. Bizi...